internet televiziyası olaraq Həkim və Biz adlı proqramımız, yəni internet layihəmiz davam edir və əsas məqsədimiz də ki, insanlar arasında tibbi maarifləndirmə işinə öz dəstəyimizi, öz töhfəmizi verməkdir. Və bu gün də pediatr Kəmalə Əmrəhovla maraqlı bir müsahibə edəcəyik. Son zamanlar uşaqlar arasında yaranan infeksiyalarla bağlı və pediatr kimi Kəmalə xanımın bu yöndə olan fikirlərini alacağıq və görək bunun yaranma səbəbləri nədir və nəticə etibarilə bu problemdən qurtulmaq üçün nələrin olunması vacib. Xoş gördük Kəmalə xanım sizi. Düşünürəm ki, bugünkü müsahibəmiz çox maraqlı alınacaqdır və biz insanlarımızı tibbi maarifləndirmə işində öz töhfəmizi, öz əməyimizi sərf edəcək. Mən də çox təşəkkür edirəm ki, bu maraqlı mövzu ilə müraciət edəmsiniz. İnşallah bu maraqlı mövzu da sizə geniş məlumatlar verəcək. Əsasən bu mövzu kəskin əsasən virus infeksiyasıdır. Bu virus infeksiyası əsasən uşaqlarda, böyüklərdə yayılır. Kollektiv olan yerlərdə, bağçalarda, məktəblərdə, əyləncə mərkəzlərində bu virus infeksiyası yayılır. Bu virus infeksiyası əsasən də hava damcı yolları ilə bir-birinə kontaktda olmaqla yayılır. Əsasən bu klinik əlamətlərinə gəldikdə bu uşaqlarda, böyüklərdə eyni tipdə gedir. Hərarətin olması 38-40 dərəcə, üşütmə, qızdırma, burun axması, burun tutulmaları olur əsasən. Bunlarda əsasən udqunluq problemləri olur, yemək problemləri olur, boğaz infeksiyası şişkinliyi əmələ gəlir. Bunlarda bu problemlərdən qarşını almaq üçün ilk profilaktik tədbirlər olaraq əsasən bu mövzudan uşaqlar məktəbə getir, məktəbdən, bağçaya getir, bağçada. Əgər təcil işlər, vacib işlər yoxdursa, bu insanlar ev şəraitində olmalıdırlar ki, bu xəstəlik, bir infeksiyası daha da artıb digər uşaqlara, digər böyükləri yoluxdurmasınlar. Əsasən bunlara gəldikdən sonra bunlarda tədbirlər görmək ilk növbədə evdə olmalıdırlar. Çoxlu su mayı ilə içməlidir, əsasən yuxu rejimlərinə fikir vermədilər, qıda rejimlərinə fikir vermədilər. Ümumiyyətlə, bu xəstəliklərin ağırlaşması halında nə edilməlidir? Yəni, valideynlər hansı tədbirləri görməlidir? Yəni, bu ağırlaşma nələrlə nəticələnə bilər? Nə baş verər bu ağırlaşma olduqda? Yəni, tutaq ki, valideynlər özlərinin arxancılığa tapırlar ki, biz bunu azaltdıq və yaxud da, yəni, bunun son nəticəsi nə ilə bitə bilər? İstərdik ki, bu barədə də təbii ki, bizim izləyicilərimizi məlumatlandırasınız. Bu uşaqlarda ağır vəziyyət olmaması üçün ilk vəziyyətdə qızdırma qalxsa, qaytarma, qusma gün ərzində 7-8, hətta 10 dərəcəyə qədər stasiya ilk növbə uşaq stasiyonlarda xəstəxana şəraitində müalicə olunmalıdır. Bu müalicələr xəstəxana şəraitində ilkin vəziyyətdən çıxarılır və ümumi vəziyyətdə normallaşır. Əgər yox, siz valideynlər gözləsək ki, bugün eləyərəm, sabah eləyərəm, vəziyyətdə çıxdı, buraxım vəziyyətdən çıxartmaq üçün bunun ağırlaşma çox ağır olacaq. Səpəncəmə gətirib çıxarda bilər, pneumoniyaya qədər gətirib çıxarda bilər, bronxit, meningitə qədər gətirib çıxarda bilər, bu son ağırlaşmalara qədər. Bunların olmaması üçün ilkin tibbi yardım etmək, həkimə müraciət etmək və uşaqları nəzarətdə saxlamaq. Əsasən uşaqlarda bu qrip virus infeksiyalarında və analar çox müraciət edir ki, doktor, zəhmət olmasa mənə immun sistemi qaldıran bir dərman ver. İmmun sistemi xəstəsi uşaqda zəifdir, uşağın tez-tez xəstələnir. İmmun sistemi zəifliyinin uşağın xəstələnməsi, o deməkdir, uşaqlarda immun sistemi ilk növbədə düzgün qidalanma, düzgün yuxu rejimi, düzgün qidalanma. Bunların normal qaydasını yerinə yetirdiyiniz gibi uşaqları öz-özündən immun sistemi qaldırmaq çox güzel. Dərmanla mən immun sistemi qaldırmanın çox əleyhinəyəm. Çünki dərman qaldırsam, 3 gün aynən, 1 ayda da təzədən mənim üzərimə qayacaq ki, doktor, uşağın immun sistemi qalxmaq. Ona görə yenə təkrar edəcəm bunları ki, immun sistemi qalxması üçün yuxu rejimi olmalıdır, qidalanma olmalıdır, əsasən çoxlu mayı içməlidir. Öncəliklə təşəkkür edirəm ki, bu gün biz haradasa insanlara müəyyən dərəcədə maarifləndirici bir əhəmiyyətli bir işlə məşğul olduq və müəyyən qədər suallar ünvanladıq sizə, siz də onlara təbii ki, cavablandırırsınız ki, artıq bizim insanlarımız, yəni vətəndaşlarımız bu istiqamətdən maariflənsin. Söhbət infeksiyalardan düşmüşkən daha bir sual
diqqətimi cəlb elədi və onu vermək qərarındayım. Şübhəsiz ki, insanlarda, xüsusilə də yeni doğulmuş uşaqlarda deyək ki, kəsim infeksiyaların artmaması üçün, yəni analara nə tövsiyə edərdiniz? Yəni analar nə etməlidirlər ki, bu yeni nəzərə alsaq, yəni elə uşaqlar var ki, dünən doğulur, elə uşaqlar var 5 il bundan qabaq doğulur. Yəni yeni bir doğulan uşaqlarda. Yəni bunlar bizim təbii ki, vacib bir məsələdir. Yəni istərdik ki, bax bu istiqamətdə də öz fikirlərinizi analara, onun tövsiyələrinizi bölüşəsiniz ki, yəni nələr olunmalıdır? Hansı profilaktiki tədbirlər görülməlidir? Düzdür. Hər evdə hər bir körpə var. İnşallah da heç bir valideyni körpəsiz qoymasın, hər evdə körpə səsi gəlsin. Bu zaman analara tövsiyəm odur ki, birinci növbədə özlərini qorusunlar, kənar şəxslərin gəlməyini biraz azaltsınlar. İstərsəmiz virus infeksiyası dediyim ki, hava damcı yolu ilə yayılır, bir-birinin təması olanla yayılır. Bu dövrdə heç kəs evə buraxılmasın deyəndə biraz pis çıxacaq. Mənə bir müddət evdə həm öz uşaqlarını qoruya bilsin, özlərini qoruya bilsin və görsələ maska ilə gəlsinlər. İlk növbədə ilk körpə uşaq ana südündən kəsməsinlər. Ana sözün özü də uşaqlara təbii qida, təbii dərman, təbii məhsul. O ana südü uşaqlara yedirdiləndə uşaqların özü 50% desəm, 60% desəm qrip virus infeksiyasından bir müddət qoruya biləcəyik. Əsasən də burada ana südündə ana əsasən özünə fikir verməlidir, yuxu rejimli olmalıdır, anaların qidalarına fikir verməlidir. Analar bəzi analar ki, doktor, südüm yoxdur, azdır. Xeyr, hər bir anada stresdən uzaq olsa, yuxu rejimi normal olsa, qida rejiminə fikir versə, əsəb nervləri normal olsa, hər bir anada qidalanma süd olsa. Əziz valideynlər, körpələrinizə ilk ana südü verəndə çalışın bir çox məhsullardan, şirniyyatlardan, sitrus meyvələrindən uzaq durun. Çünki bu meyvələr verəndə uşaqlara allergik səbəblər yaranır, diyetizdən əmələ gəlir. Sonra diyetiz uşağın allergik yaranmadı, siz onu yaradırsınız. Ben ona deyir ki, doktor, mənə koyf olar. Deyir, yox olmasın. Niyə? Koyf edir, şirniyyatdır, sitrus meyvələridir. Bu şeylərdən, ayrı şirin çayın özüdür. Bu şirin şeylərdən, şirin məhsullardan, şirniyyat məhsullardan uzaq dursalar, uşaqlarının xəstinə, sonra bu xəstəxanalara deyə əsasənalarda düşməsinlər. Analar əsasən bunlardan uzaq dursunlar, bilmirdi. Bir yaş həddini, bir yaşa qədər uşaqlar, əsasən 6 ayla bir qida rejimli uşaqlara başlayır ki, hər şeyi yavaş-yavaş hissə-hissə başlayıb verməyib. Ən azı 6 ayla, 7 ayla siz uşaqların qida rejiminə salsanız, ev yeməklərindən salsanız, onu da birdən-birə salmayın. Yavaş-yavaş hissə-hissə salın ki, uşaqlarda mədə bazda problemlər yaranması, sonra köp qaz dediyimiz problemlər yaranması, həzm sistemində problemlərimiz yaranması, uşaqlara istədiyi qədər az-az və tez-tez verin qıralansın. Bəli, əziz Milli Xəbər Televiziyasının daimi izləyiciləri, hər dəfə olduğu kimi həkimlə biz proqramı yenə də ənənəsinə sadiq alaraq bu gün pediatr Kəmalə Əmrahovla tibbi maarifləndirici bir söhbət apardı. Söhbətimizin də mahiyyətində, ana xəttində təbii ki, uşaqlarımızın yeni yetmələrimizi tibbi maarifləndirmək işində öz töhfəmizi vermək idi. Bu istiqamətdə valideynləri maarifləndirmək idi. Nə dərəcədə buna nail olduq? Yəqin ki, siz deyəcəksiniz ondan sonra bununla yaxından tanış olduqda şahid olacaqsınız. Növbəti həkimlə biz proqramında görüşmək ümidi ilə salamat qalın.